Bir kez daha salam əziz Rama sevərlər. Növbəti videomuzun çəkilişinə başlayırıq. Düzü biz videoları akademiyadan çəkməyə daha çox adət eləmişik, amma bugün akademiyanın istirahat günü olduğundan vaxt tapdığımız müddətcə ev şəraitindən videoları hazırlamağa çalışırıq. Yəqin sizə də qəribə gələr ki, yəni video niyə ev şəraitindədir, akademiyadan deyil. Qısaca belə bir izahat vermək istədim. Birinci videomuz strategiya ilə bağlıydı. Yəni oyun ortasında planların seçilməsi ilə bağlıydı. Bugünkü videomuzda isə tamamilə fərqli bir tema ilə məşğul olmaq istəyirik. Yəni sizin üçün fərqli bir tema hazırlamışam. Bu tema oyun ortasında yenə də mürəkkəb hesabların aparılmasına aiddir. Xatırladıram ki, bununla əlaqəli artıq akademiyamızda master class keçirilibdir, amma mövzu o qədər mürəkkəbdir ki, bunun üzərinə təkrar-təkrar danışsaq hər halda daha faydalı olur. Deməli, gördüyünüz kimi vəziyyət lövhədə hazırdır. Ağlar hücum üçün fiqur qurban veriblər, qaraların isə şahı təhlükədədir. Və vəziyyətə əlbəttə qiymət vermək elə də asan deyil. Çünki əgər qaralar fiqurlarını oyuna daxil etməyə bacarsa, normalda, deyək ki, bu şəkildə nəzər almasaq ki, C6 piyadası zərbə altındadır, onda qaraların hər hansı bir problemi qalmaz. Yəni, fiqurlar şahı müdafiə elədiyi müddətcə hücumdan qorxmağa ehtiyac yoxdur. Amma fiqurlar başlanğıc vəziyyətdədir və oyunda deyilsə, bu zaman həqiqətən hücum təhlükəli alınır və yetərincə buna diqqət eləmək lazımdır. Məsələ aydındır. Ağlar anlayır ki, artıq nə isə sürətlə eləmək lazımdır. Əks halda inkişaf bitəcək və qaralar normal müdafiəyə təmin etdikdən sonra fiqur artıq əlbəttə ki, üstün tərəf olacaqlar. Bizim isə üstünlüyümüz əsasən piyadalara bağlıdır və şahın mövqeyinə bağlıdır. Biz bunları, bu iki faktoru istifadə edib güclü hücum yaratmalıyıq. İlk ağla gələn məsələ burada. Vəzir A4 oynayıb, A6 piyadasını hücum eləməkdir. Ən təbiisi budur. Amma vəzir A4 gedişinə at C5-dən sonra qaralar müdafiə olunur. A6-da müdafiə edirlər, bir neçə gedişdən sonra inkişafı da bitirirlər və inkişaf üçün temp qazanırlar. Deməli, bu gediş işimizə yaramaz. Başqa nə eləyə bilərik? Eyni planı fərqli yollarla da eləyə bilərik. Amma yadda saxlamaq lazımdır ki, qaralar da C6 piyadasını vurmaq istəyir. Yəni, buradan belə nəticəyə gələ bilərik ki, E6-da kağıt qaldığı müddətcə bizim hücum eləmək şansımız yox. Ona görə ağlar top E6 vurub. F6, vəzir A4. Hal-hazırda isə 6 piyadasını qorumaq elə də asan deyil. Qaralar nə inəsin? Qaraların burada bir neçə gediş var. Yəni, hesablama zamanı mən xüsusilə də gənc şahmatçılara bunu tövsiyə eləyərəm ki, hər zaman sual verin. Rəqib nə istəyir, biz nə istəyirik? Yalnızca sürətlə variantları hesablamaqla bir şey əldə etmək mümkün deyil. Misal üçün, buradan baxaq. Qaralar vəzir A6 ideyasının hansı yollarından qarşısını ala bilər? Ən təbii gedişlərdən biri fil C5 ola bilər. Vəzir vurur A6, fil A7. Amma bu yetərlidirmi? Buna baxmaq lazımdır. Əgər biz A7-dəki fili buradan qaldıra bilsək, onda vəzir A8 mat təhlükəsi yaranır. Fil E3, fil hərəkət eləyəməz, D4-də də fil vurur D4-dən sonra artıq ağlar istəyinə nail oldu və qaralar mat olur. Deməli, fil C5 işə yaramadı. Keçək növbət gedişir. Misal üçün, şah A7-də oynaya bilərmi? Şah A7-də fil E3 şah var. Yenidən şah geri qayıtmalıdır, vəzir A6 və növbət gedişdə qaralar yəqin ki, mat olur. Bu da işimizə yaramır. Vəzir B6 gedişini eləmək mümkündür. Yenə eyni ideya ilə. Amma məlum olur ki, fil F4-dən sonra ağlar, B8-dən sonra vəzir əldə edir və oyun olunur. Başqa hansı gedişlər qaldı? Əlbəttə ki, ən təbii gedişlərdən biri burada A5-dir. Əgər qaralar A5 ilə təhlükələri önləyə bilirlərsə, başqa gedişlər heç baxmağa dəyməz. Vəzir B5, ideya yenə vəzir A6-dır. Şah A7-də dediyimiz səbəblərdən artıq bilirik ki, olmur.
Qaralar burada at D7 gedişini eləyə bilər. Bu at D7 onsuz da qaraların əsas müdafiə planıdır. Yəni əsas variantda buna daha ciddi baxmağı planlaşdırırıq. Amma burada da əlbəttə ki bu gediş mümkündür. İndi ağlar D-yə qoymalıdır. Əgər ağlar vəzir A6 gedişini eləsə at B6 qaralar A8-i qoruyub eyni zamanda da vəzir vurdu C6 ilə piyadanı udmaq istəyirlər. Misal, hər fil E3 oynasaq, vəzir C6, fil vurdu B6, vəzir B7-dən sonra qaralar yaxşı və yaxud biz bir şəkildə hücumun qarşısını aldı və müdafiə olundular. Ona görə at D7 gedişinə ağlar fil E3 gedişinə. Profilaktika. Hücum zamanı profilaktika məcbur idi. Yəni, bunsuz hücum eləmək mümkün deyil. İndi at B6 gedişini mane olduq. Yenidən vəzir A6, vəzir A8 gedişlərini etmək istəyirik. Qaralar nə edə bilər? At C5, yeganə gedişdir. Fil C5, fil C5, vəzir C5. Hələlik qaralar mat ideyasının qarşısını aldılar. Amma vəziyyətdə təhlükələr davam edir və vəzir B5, vəzir A6-dan sonra qaralar nə cür müdafiə olunacaq, bunu demək çətindir. Yəni, bu vəziyyətdə də ağlar odur. Qayda başlanğıc vəziyyətdə. Burada yeganə müdafiə at D7 gedişdir. Vəziyyətdə olan xəttlər ideyaları göstərir. Yəni, ağlar S vurdu, D vursa, S1-də fil zərbə altında qalır, bu gediş eləyə bilməz. Və eyni zamanda qaralar at S5 oynayıb, A6 piyadası müdafiə eləmək istəyir. Ona görə vəzir vuru A6 yeganə gedişdir. At B6 və burada ağlardan dəqiqlik tələb olunur. Əgər birbaşa fil E3 gedişini eləsək, bunun artıq nəticələrini biz bilirik. Vəzir C6, fil B6, vəzir B7-dən sonra qaralar müdafiə olunur və hətta üstün qala bilərlər. Buna görə ağlar bir hazırlıq gedişindən sonra gediş etmək istəyir. Fil F4. E5 yeganə gedişdir. Çünki fil D6-nın bir mənası yoxdur. Fil D6, vəzir D6, vəzir B6-dan sonra yenidən vəzir A5, vəzir A8 ideyaları var və bundan müdafiə olmaq mümkün deyil. Ona görə fil F4 gedişinə qaralar burada E5 oynamalıdır. Fil E3. Şahmatda belə bir termin var. Fil F4, fil E3 gedişində gördüyünüz kimi fil F4 gedişi ortadan qalxır, yəni itir. Ağlar istəsəydi birbaşa fil E3 oynaya bilərdi. Buna şahmatda itən gediş deyirlər. Və bu itən gediş manevri ilə ağlar nəyə nail oldu? Gördüyünüz kimi artıq D5 piyadası və ümumiyyətlə bu diaqonal İsmən də olsa zəiflədi ki, bu da gələcəkdə ağlara yaxşı hücum imkanları yaradacaq. Vəzir vurdu C6, fil B6, vəzir vurdu B7. Əvvəlki variantlardan fərqli olaraq gördüyünüz kimi burada piyada E6-dan D5-i artıq qorumur. Məqsəd də buydu. Vəzir B5, fil D5 təhlükəsi var. E4, vəzir E8, vəzir C8, vəzir E5, fil E3. Və təhlükələr artıq bu piyadalara qarşı. Əgər biz piyadaları vura bilsək, diaqonalı təmizləyə bilsək, o zaman qaraşa asanlıqla mat olacaq. Çünki onu hal-hazırda onsuz da vəzirdən başqa qoruyan fiqur yoxdur. Vəzir C6-ya yenə gedişdi və burada bir güclü gediş daha. Fil H3. Ağların diyası fil E6 oynayıb D5-i vurmaqdır və dediyimiz planı davam elətdirmək. Qaralar üçün burada müdafiə olmaq çətindir. Ümumiyyətlə, əgər fiqurlar oyuna daxil olmayıbsa və passivdirlərsə, bütün hallarda müdafiə olmaq çətindir. Burada əlavə problemlərdən biri də odur ki, vəzir E5 xanasında çox güclüdür. J7-yə hücum eləyərək bu filin oyuna çıxmasına mane olur. Fil də oyuna çıxmadığı müddətcə aydın məsələdir ki, bu topda müdafiəyə gələ bilməyəcək. Qaralar misal üçün top J8 gedişini eləyib, haradasa fil D6 kimi bir gediş hazırlasalar, onda fil E6-dan sonra qat zərbədən sonra qaralar uduzur. Yaxşı olar ki, bu videonu izlədiyiniz zaman manevrlara, ideyalara diqqətli baxasınız və hücumun və kombinasiyaların bir-biri ilə necə nizam təşkil elədiyini, harmoniya təşkil elədiyini oradan görə bilərsiniz. Bugünlük bu qədər. Növbəti videolarda görüşənə qədər. Sağ olun.